Salam, xoş gördük dostlar. Xoş gəldiniz videoma. Demək ki, bugünkü videomda OBS Studiosunun yeni versiyasında video player başa salacağım. Video player yüklədikdə gəlmir və onu sonradan əlavə edirik. Demək, OBS Studiosunu yüklədikdən sonra artıq bir pəncərə açılır. Burada məsələ yayım etmək istəyiriksə də bir dənə video deyək ki bir film yayıma veririksə də bunu burada verə bilmirik. Çünki burada video player aygıtı yoxdur. Ona görə video player biz özümüz əlavə edirik. Və bizə hansı proqram lazımdır onu öncəliklə internetdən endiririk. Demek ki programımızın adı VLG indir yazıyorum. VLG programını indiririk. Demek burada bilgisayarımızın bitine göre programı indiririk. Mənim bilgisayarım 64 bitdikdi. Sizin de onu yoxlayın. Baxın və sizinki hansı bitdik. 32-sə də 32-yi buradan indiririk. 64-sə də 64-ü indiririk. Demək ki buradan necə yoxlayırıq biti? Özəlliklərə deyirik. Və bilgisayarın özəllikləri, funksiyalarını nə edirik? Öyrənmiş oluruq. Sistem türü deyə bir şey yazılır. Bu sistem türü 64 bit işletim sistemidir məndəki. Sizdə də indi baxarsınız hansı bitsə də o bitə görə proqramı endirərsiniz. Bu proqramı endirdikdən sonra artıq mən endirmişəm ona görə endirməyimə gərək yoxdur və proqramı yükləyirik. Proqramı yükləmək də çox hasat bir yöntəmlidir. Türkçə İləri deyirik, heç bir şey deymirik, toxunmuruq və proqramı olduğu şəkildə yükləmiş oluruq. Və artıq proqramı yüklədikdən sonra OBS Player'in artıq bura gəldiyini görəcək bərabər. Artıq dəqiqə yoxdur yəni. İşləm bitdi və artıq onu çıxırıq, OBS Player-ə baxırıq, bura gəldi mi? Gəlmədi, çünki niyə? Biz yenidən bunu başlatmalıyıq, ona görə mən qayt işlərim getdiyinə görə mən ona dəyməyəcəm və yenisini açacağım buradan. Bəli, gördüyünüz kimi verici video kaynağı deyə bir dosya gəldi. Biz buradan nə edirik? Buna giririk. Verici media kaynağı adını ya burada isimləndirə bilərik, başqa bir ad qoya bilərik və ya video deyə bir kaynaq yaza bilərik. Bu artıq seçim sizə bağlıdır. Buradan tamam deyirik. Tamam deyən sonra birə bir səhvə açılar. Və buradan artıq hansı videonu yayıma verəcək hissədə həmin videonu indiririk. Məsələ, buradan video qaynağına girək. Demək ki, buradan bir dənə video yüklədim. Tamam dedim. Bir və ya bir neçə video yükləyə bilərsiniz. Buradan artıq səhnəni necə lazımsa bu şəkildə də düzənləyə bilərsiniz. Bəli, demək ki,
Artıq video hazırdır. Studio moduna keçək. Bəli, gördüyünüz kimi studio modundadır. İki səhnə aç var. Burada artıq hazırlayarıq və yayına verə bilərik. Demək ki, mənim logom var. Məsələn, logo qoymaq istəyirəmsə də bu logonu lap üstə çıxartmaq lazımdır ki, güzəldə görürsünüz. Gördüyünüz logo göründü artıq. Burada nəyin edirik? Bu tərəfdə yayında, yayın bu tərəfdir. Əgər sağ tərəfdə logonu göstərmək istəyirsə də geçiş edirik. Və gördüyünüz kimi artıq logomuz bura gəldi. Demək ki, burada canlı yanında logo da gəlir. Məsələn, ya ki, mətin istəyiriksə də mətni yenə önə çıxardırıq. Videonun üzərinə qoyduq. Videonun üzərində görünsün. Bu dizim ismini yazmışdım. Buradan nə eləmək lazımdır? Yəni keçiş edirik. Və gördüyünüz kimi artıq yayında da yazı ekrana gəldi. Mənim sizə başa saldığım bu qədər. Artıq OBS Studio haqqında nə bilmədiyiniz, maraqlandığınız bir şey varsa da videonun altına yorum yaza bilərsiniz. Və mən inşallah əlimdən gəldiyi qədər yorumunuza cavab verəcəyim və eləcə də kanalıma dəstək olaraq abunə olmağı unutmayın. Təşəkkür edirəm.